Salam əziz izləyicilər, sizinlə yeni bir uğurumu bölüşmək istəyirəm. Bugünlərə Bahar xanımı dəvət elədim. Bahar xanım sağ gözündə görməsinin kəskin zəifləməsi ilə müraciət eləmişdi və müayinə zamanı sağ gözündə torluq şanının bütövlüklə cırılma ilə qopması aşkar olundu və əməliyyat olundu. Və şükürlər olsun, bugünkü üçün Bahar xanımın sağ gözündə yaxşı görməsi var və istərdim ki, Bahar xanım sizinlə öz fikirləriylə bölüşsün. Mənim gözümdə problemlər vardı. Mən Ruslan doktorun yanına gəldim. Ruslan doktor baxdı mənə, müəyyən olundu ki, mənim gözümdə, sağ gözümdə torlu qişada qopma. Mən çox pis görürdüm, vabşı görmürdüm heç. Toran görürdüm, gördüklərimi də əyri fasonda görürdüm. Sonra Ruslan doktor məsləhət gördü ki, əməliyyat lazımdır. Mən də razılaşdım. Doktor məni əməliyyat elədi, çox uğurlu oldu, heç mən inanmırdım. Doktor məni yaxşı əməliyyat elədi, uğurlu alındı. İndi yaxşıyam, təşəkkür edirəm Ruslan doktora. Allah belə həkimləri var eləsin, əlləri qızıldı, təşəkkür edirəm, Allah razı olsun onunla.